Əzizləyicilər, sizə növbəti layihəmizi təqdim edirəm. Gördüyünüz bu modul ev səyyardır, 2 mərtəbədən ibarətdir. Deməli, 3 metr 40 santı enində, 7 metr uzunluğundadır. Çöl fasad hissəsi alkaponla yığılıb, daxili izolyasiyası daş yunudur. 2 qat daş yunundan izolyasiya olundu. Panorama pəncərəsi, yuxarıda bir qəşəng balkonu, yanlarda, ön tərəfdə işıqları, çöl işıqları. İndi daxili hissəsində hal-hazırda təmir işləri gedir. Buyurun, baxın. Belə bir böyük bir birinci mərtəbəsi var. Burada hamam ayaq yolusu var. Pilləkənlə ikinci mərtəbəyə yuxarı buradan qalxılır.